Efirdə Teleqraf.com-un 15:00-a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Rus yaşamayan şəhərdə konsulluq açmaq istəyi. Niyə Gəncə yox Xankəndi? Zəngəzur dəhlizi belə açılır. Bu ərazilər Azərbaycana təhvil veriləcək. Ermənilərin Zəngəzur dəhlizi ilə bağlı sensasiyalı iddiası. Sentyabrda nə olacaq? Delimitasiya və demarkasiya ilə bağlı yeni gəlişmə. Rusiyanın Xankəndidə konsulluq açmaq istəyi, dövlətlərarası əlaqələrdə diplomatik münasibətlərin genişləndirilməsi ampluasından izah edilə bilər. Bunu Teleqraf.com-a açıqlamasında politoloq Elşan Manafov deyib. Onun sözlərinə görə, Azərbaycanın Sankt-Peterburq, Yekaterinburqda konsulluqları var. Stat. Dövlətlərarası münasibətlərdə mövcud diplomatik praktikaya görə bir dövlət digər dövlətin ərazisində bir neçə şəhərdə konsulluqlara malikdirsə, qarşı tərəfində bununla bağlı istəyinə normal yanaşıla bilər. Bu baxımdan Kremlin Xankəndidə konsulluq açmaq istəyi Azərbaycan-Rusiya arasında diplomatik münasibətlərdə balans yaratmaq istəyindən irəli gəlir. Bu məsələnin rəsmi və diplomatik tərəfidir. Digər tərəfdən beynəlxalq qanunvericiliyə görə konsulluqlar mövcud dövlətlərin o şəhərlərində açılır ki, o dövlətlərdə qarşı tərəfin vətəndaşları yaşayırlar. Onların həmin dövlətlə münasibətlərində hüquqi problemlərin tənzimlənməsinə ehtiyac yarandıqda, həmin problemlərin qısa zaman kəsiyində həllində konsulluq təbii ki, iştirak edir. Rusiyanın hazırda Xankəndidə vətəndaşları yoxdur. Rusiya sülhməramlıları isə artıq Azərbaycanla əldə edilmiş razılıqdan sonra bölgəni tərk ediblər. Bu mənada Rusiyanın konsulluğu Azərbaycanın niyə ikinci böyük şəhəri Gəncədə yox, məhz Xankəndidə açmaq istəyi təbii ki, suallar doğurur. Rusiyanın özündə sonuncu prezident seçkiləri zamanı Azərbaycanda işləyib çalışan Rusiya vətəndaşlarının bu seçkilərdə iştirakını təmin etmək, onların hüquqlarının realizə olunması üçün məhz Bakı və Gəncədə belə seçki məntəqələri yaradılmışdı. Rusiyanın Xankəndidə konsulluğunun açılması ilə bağlı səyi perspektivdə Azərbaycan və Rusiya arasında münasibətlərin genişləndirilməsi istəyindən və arzusundan irəli gələ bilər. Bu, Bakı və Moskva arasında münasibətlərin genişləndirilməsi istəyindən irəli gəlməklə yanaşı, Azərbaycan və Rusiyanı təhdid edən qlobal problemlərə münasibətdə ümumi və ortaq mövqeyinin ortalığa qoyulması kontekstində də qəbul oluna bilər. Çünki regionun təhlükəsizlik problemlərinin həlli dair Azərbaycan və Rusiyanın mövqeləri üst-üstə düşür. Statın sonu. Zəngəzur dəhlizinin açılması çərçivə sazişinin imzalanmasından sonra mümkün olacaq. Bunu politoloq Məhəmməd Əsədullahzadə deyib. Noyabra qədər Azərbaycanla Ermənistan arasında çərçivə sazişi imzalana bilər. Hesab edirəm ki, Zəngəzur dəhlizi bundan sonra açılacaq. Bu gəlişmələrin ardınca Cənubi Qafqazda yeni geosiyasi mənzərə və ya şərtlər formalaşacaq. Çərçivə sazişinin imzalanması ərəfəsində Ermənistanda Nikol Paşinyana qarşı təxribatlara cəhdlər ola bilər. Bunun silahlı yolla olacağı istisna deyil. Amma ABŞ və Avropa Birliyinin xüsusi xidmət orqanları onun təhlükəsizliyini təmin edə biləcək. Hazırda Paşinyanın şəxsi təhlükəsizliyi ən yüksək formada təmin olunub. ABŞ Ermənistanda sülhə əngəl olmaq istəyən qüvvələrə tam nəzarət edir. Hesab edirəm ki, indiki məqamda sülhə mani ola biləcək amil yoxdur. Ekspert bildirib. Ermənistan və Azərbaycan arasında demarkasiya ediləcək növbəti ərazilərin hara olacağı artıq müəyyənləşir. Bu barədə Hraparak nəşri yazıb. Nəşr qeyd edir ki, demarkasiya işləri mərhələli şəkildə aparılacaq. Növbəti addım anklavlar, Kərki, Yuxarı Əskipara, Bərxudarlı və Sofulunun qaytarılması olacaq. Ardınca Söyüdlü və Basarkeçər rayonu, daha sonra Zəngəzur olacağı deyilir. Dünən Göyçə Mahalı Çəmbərək rayonunun Vahan kəndindən xəbər verdilər ki, yaxınlıqdakı tarlalarda tədqiqatçılar görüblər. Onlar bildirib ki, Azərbaycan bu istiqamətdə 12 müdafiə mövqeyinin verilməsini tələb edir. Artıq həmin ərazilərin təhvil verilməsi vəd edilib. Nəşir yazır. Tavuşdan sonra Zəngəzur gəlir. Növbəti addımda Azərbaycan Ermənistandan Naxçıvana dəhliz verilməsini tələb edəcək. Türkiyə rəsmiləri artıq açıq şəkildə deyirlər ki, Ermənistan-Azərbaycan münasibətlərinin nizamlanmasında növbəti mərhələ Zəngəzur dəhlizinin açılmasıdır. Bu barədə erməni şərhçi Avetis Babacanyan Hraparak nəşrində dərc olunan məqaləsində yazıb. Erməni şərhçi qeyd edib ki, müharibə təhlükəsi ilə Ermənistandan hər şeyi almaq olar.
Pakistan. Nikol Paşinyan bunu göstərdi. Zəngəzur dəhlizini könüllü verməliyik. Verməsək müharibə olacaq. Paşinyan inandıracaq ki, məsələ o qədər də pis deyil. Azərbaycanlıların o yoldan keçməsi üçün müəyyən imtiyazlar verilir. Misal üçün, gömrük nəzarəti olmayacaq. Hakimiyyət Azərbaycana növbəti güzəşti müxtəlif səbəblərlə əsaslandıracaq. İnsanları əmin edəcəklər ki, Zəngəzur tezliklə sülh qovşağına, ticarət mərkəzinə çevriləcək. Hətta o qədər inkişaf edəcək ki, əvvəllər bunun niyə edilmədiyinə peşman olacaq. Bütün bunlar sentyabr ayına qədər edilməlidir. Çünki Azərbaycan, Türkiyə və Ermənistan tələsir. Zəngəzur dəhlizi sentyabr ayına qədər reallaşacaq. Babacanyan yazır ki, Rusiya qoşunlarının Zəngəzurda olması Paşinyanın planlarına mane olur. Rusiya qoşunları Ermənistan-Azərbaycan sərhədinin müxtəlif yerlərindən çəkilsələr də, onların Sünikdə hərbi mövcudluğu davam edir. Daha əvvəldə məlumat yayılmışdı ki, Rus sərhədçilərinin Azərbaycanla sərhəddən çıxarılması tələbini Bakı irəli sürüb. İrəvan da bunu icra edib. O iddia edir və bildirir ki, Rusiya hərbçiləri Zəngəzurdan tamamilə çıxarsa, bu bölgə Azərbaycan və Türkiyənin nəzarətinə keçəcək. İstəyirik. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.